Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Kəlbəcər rayonunun Alagöllər sahəsində hava şəraitinin qəfil dəyişməsi və çovğun səbəbindən Azərbaycan ordusunun 4 nəfər hərbi qulluqçusu, baş leytinant Bağrov Fuad Allahverdioğlu, kiçik çavuş Hüseynov Cavad Raufoğlu, əsgər Hüseynov Maşallah Rövşənoğlu və əsgər Kərimov Yasin Yavəroğlu ərazidə istiqamət itirərək azıb. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Hərbi qulluqçuların tapılması məqsədi ilə dərhal təxirəsalınmaz tədbirlərə başlanılıb. Keçirilən axtarışlar nəticəsində yanvarın 29-u səhər saatlarında Kiçik Çavuş Cavad Hüseynov, əsgər Maşallah Hüseynov və əsgər Yasin Kərimov tapılıb. Onlar Kəlbəcərdəki hərbi hospitala yerləşdirilərək həkim nəzarətinə götürülüb. Baş leytinant Fuad Bağrovun tapılması məqsədi ilə axtarış, xilas etmə tədbirləri isə davam etdirilir. Kəlbəcər və Laçında çovğun və külək nəticəsində bəzən təmizlənmiş yollar qısa müddətdə yenə də qarla örtülür. Bunu Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəis müavini, polkovnik leytinant Anar Eyvazov briefingdə deyib. Onun sözlərinə görə azad olunmuş Kəlbəcər və Laçın rayonları çətin relyefli, əsasən dağlıq və meşə sahələrindən ibarətdir. Bu rayonlarda qış ayları çox sərt keçir və havanın temperaturu gecələr 15-20 dərəcə arasında dəyişir. Bəzən bu temperatur 30-a qədər düşür. Azərbaycan ordusunun mühəndis qoşunları digər dövlət qurumları ilə qarşılıqlı əlaqədə yolların daima işlək vəziyyətdə saxlanılması və bölmələrin fasiləsiz təminatını həyata keçirmək üçün lazım olan bütün tədbirləri həyata keçirirlər. Bu tədbirlərə yolların qar örtüyünün təmizlənməsi, işarə edici çubuqların bastırılması da daxildir deyə Eyvazov bildirib. Sabunçu rayon polis idarəsinin 12-ci polis şöbəsinin əməkdaşlarının daxil olmuş əməliyyat məlumatı əsasında həyata keçirdikləri tədbir nəticəsində üzərində qanunsuz olaraq odlu silah-sursat gəzdirən şəxs saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Belə ki, şöbəyə paytaxt sakini, əvvəllər məhkum edilmiş Abuzər Abuzərovda silah olması və satmaq istəməsi barədə əməliyyat məlumatı daxil olub. Həmin şəxs odlu silahı 7000 manata satmaq istəyən zaman tutulub. Onun üzərinə baxış keçirilərkən 1 ədəd Kalaşnikov markalı avtomat, 60 ədəd patron və həmin silaha məxsus daraq aşkar edilərə götürülüb. Abuzər Abuzərov Kalaşnikov markalı odlu silahı bir müddət əvvəl əldə etdiyini, lakin polisə təhvil verməyərək özündə saxladığını bildirib. Sabunçu rayon polis idarəsinin 12-ci polis şöbəsinin əməkdaşlarının həyata keçirdikləri digər əməliyyat nəticəsində Balaxanlı qəsəbəsində evlərdən silsilə oğurluq edən şəxs saxlanılıb. Əməliyyat zamanı paytaxt sakini Əli Əliyev tutularaq istintaqa təqdim edilib. Araşdırma nəticəsində onun Sabunçu rayonunun kənd və qəsəbələrində ümumilikdə 20-yə yaxın evdən oğurluq etdiyi müəyyən olunub. Həmçinin Əli Əliyev saxlanılan zaman ondan narkotik vasitə olan heroin də aşkar edilib. Hər iki faktla bağlı 12-ci polis şöbəsində toplanan materiallar Sabunçu rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Saxlanılan şəxslərin ətrafında əməliyyat istintaq tədbirləri davam etdirilir. Sabunçu rayon məhkəməsinin inzibati binasında Cəlabad rayon icra hakimiyyətinin hazırda həbsdə olan sabiq başçısı Namiq Zeynalovun cinayət işi üzrə məhkəmə iclası davam etdirilib və şahidlər ifadə verib. Lənkəran Ağır Cinayətlər Məhkəməsinin hakimi Xammed Nuriyevin sədrliyi ilə keçirilən prosesdə 15 şahid dindirilib. Daha sonra şahidlər məhkəmənin, dövlət ittihamçısının və vəkillərin suallarını cavablandırıblar. Məhkəmənin növbəti iclası fevralın 4-nə təyin edilib. Qeyd edək ki, Zeynalov 2020-ci ilin dekabr ayında dövlət
Təhlükəsizliyi Xidmətliyin Cəlbad rayon icra hakimiyyətində keçirdiyi xüsusi əməliyyat zamanı saxlanılıb. Ona Cinayət Məcəlləsinin 179.2.2 mənimsəmə və ya israf etmə təkrar törədildikdə 179.2.3 şəxs tərəfindən öz qulluq mövqeyindən istifadə etməklə törədildikdə 179.2.4 xeyli miqdarda ziyan vurmaqla törədildikdə 308.2, 311.3.3, 311.3.2 və 313-cü maddə ilə ittiham verilib. Zeynalov 5 milyon manatdan artıq vəsaiti mənimsəmədə və rüşvət alma yolu ilə ələ keçirməkdə ittiham olunur. Sabunçu rayon polis idarəsinin əməkdaşlarının cari ilin yanvar ayının əvvəlindən bugünə qədər həyata keçirdikləri silsilə əməliyyat axtarış tədbirləri nəticəsində rayonun Zabrat, Bakıxanov, Balaxanı, Pirşağı, Maştağa və digər qəsəbələrində narkotik maddələrin qanunsuz dövriyyəsi ilə məşğul olan daha 40 nəfər saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan bu şəxslərin hər biri barəsində Sabunçu rayon polis idarəsinin istintaq şöbəsində araşdırmalar başlanıb. Saxlanılan şəxslərdən ümumilikdə 4 kilograma yaxın müxtəlif xassəli narkotik vasitə və psixotrop maddə aşkar olunaraq götürülüb. Narkotik vasitələrin Sabunçu rayon ərazisində qanunsuz dövriyyəsinin qarşısının alınması və bu şəxslərin daxil olduğu şəbəkənin digər üzvlərinin aşkar olunması istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir. Bakıda Türkiyə bayrağına qarşı hörmətsizlik edən şəxslə bağlı araşdırma aparılır. Bunu Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Kütləvi İnformasiya Vasitələri və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi polis mayoru Elşad Hacıyev bildirib. O qeyd edib ki, sosial şəbəkələrdə yayılan görüntülərdən nazirlik məlumatlıdır və araşdırmalara başlanılıb. Xatırladaq ki, sosial şəbəkələrdə bir nəfər şəxsin Bakıda Türkiyə bayrağına qarşı hörmətsizlik etdiyi barədə görüntülər yayılıb. Bakı-Sumqayıt elektrik qatarlarında polis əməkdaşları karantin rejimi qaydalarına əməl olunmasına nəzarəti gücləndirmək məqsədi ilə reyd keçirib. 20-yə yaxın sərnişin cərmələnib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, qatarlarda, bütün vağzal ərazisində, stansiyalarda müntəzəm olaraq dezinfeksiya işləri aparılır. Stansiyalarda, xüsusilə də elektrik qatarlarında tibbi maskadan istifadə digər qapalı məkanlarda olduğu kimi zəruridir. Vağzal ərazisində də qatarlarda karantin qaydalarına nəzarət isə Yolu nəqliyyatında polis idarəsinin əməkdaşları tərəfindən həyata keçirilir. Polislər nəinki vağzalda, eləcə də vaqonlar daxilində sərnişinlərin tibbi maskadan düzgün istifadə etməsinə yol boyu nəzarət edirlər. Karantin qaydalarına əməl etməyən sərnişinlər isə Bakı-Sumqayıt qatarlarına buraxılmır və onlar barəsində qanunla nəzərdə tutulan qaydada inzibati tədbir görülür. Dəmiryolu nəqliyyatında polis idarəsinin əməkdaşlarının Bakı-Sumqayıt elektrik qatarlarında keçirdikləri növbəti profilaktik tədbir zamanı karantin qaydalarına əməl etməyən 20-yə yaxın sərnişin inzibati xətalar məcəlləsinin müvafiq maddəsi ilə cərim edilib. Qeyd edək ki, idarə əməkdaşları tərəfindən xidməti ərazidə sanitar karantin qaydalarına əməl olunmasına nəzarətin təmin olunması məqsədi ilə profilaktik tədbirlər mütəmadi olaraq həyata keçiriləcək. Amerika Birləşmiş Ştatları prezidenti Joseph Biden'ə sui-qəsd hazırlamaqda şübhəli bilinən şəxs saxlanılıb. Bu barədə Daily Beast nəşri yazıb. Nəşrin məlumatına görə saxlanılan Scott Merriman Tanrının ona bu tapşırığı verdiyini deyib. O, mənə millətin ürəyindəki ilanın başını kəsməyi əmr edib deyə o bildirib. Qeyd edək ki, Merriman Kansas şəhərində Maryland'ə gedərkən bir restoranın yanında saxlanılıb. Onda bir neçə jurnal və hədəfləri müşahidə etmək üçün optik durbin aşkar edilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, yanvarın 30-da Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 0-2, gündüz 8-11, Bakıda gecə 0-2, gündüz 8-10 dərəcə isti olacaq. Atmosfer təzyiqi 766 mm civə sütunundan 761 mm civə sütununa enəcək. Nisbi rütubət 60-70% olacaq.
olacaq. Azərbaycanın rayonlarında əsasən hava yağmursuz keçəcək. Lakin ayrı-ayrı yerlərdə duman olacaq. Qərb küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti, gündüz 8-13 dərəcə, dağlarda gecə 3-8 dərəcə şaxta, yüksək dağlıq ərazilərdə 15 dərəcəyə dək şaxta, gündüz 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.